Mən Ələkbərova Dürdanə Məhəmmədəli qızı. Mənim 24 yaşında qızımın Rani öldürdülər. Canına qəsd elədilər. 3 dənə balası qalıb. Biz Tovuzun Hazarlı kəndindənik. Mənim 4 dənə qızım var. Namusla, qeyrətlə mən qızlar böyütdüm, köçürdüm. Bir yaxşı, yaxşı, xoşbəxt ailə idik. Mənim kürəkənim Nicat, mənim qızım 2015-də evləndi. Çox xoşbəxt idilər, çox gözəl idilər. Bir-birinə can deyib canı eşidirdilər. Günlərin bir günü idi, bir də zəng gəldi ma, 2022-13 iyulda zəng gəldi ki, qızın önündə dava düşüb qızını öldürüblər. Amansızca mənim qızıma qəsd edib öldürüb. Nə nə var, nə nə yox, bir taksi şoförü göyümünə zəif vurub, göyümünə xəyənlik eləyib. Mənim qızımı, qardaşımın oğlu öldürmüşüydü. Mənim qardaşımın oğlunu qazlayan bacımın uşaqları oldu. Taksi şoförü oldu, yığışdılar, getdilər, taksi şoförünü döydülər. O da acınışdı, qızışdı. Mənim qızımı yalandan Nicada, qızımın haqqında sözlər dedi, Nicad onun sözünə baxdı, qazına baxdı, mənim qızımı öldürdü. Mənim qızımın ölümün səbəbi bacım Gülcahan, oğlu Nufər, Ravil, taksi şoförü Bayraməli, kürəkənim Nicadı tutdular, 16 ildə iş verdilər. Mənim yaxşı qızım pis idi, ay kürəkənim. Dərdin ki, qızım pis, ala qızına apar git. Qızım öləndən sonra ən böyük zərbə vuruldu ma. Qızımın balalarını məndən aldılar. Başım ölümə qarışdı, apardı uşaq evinə qoydular. Mənim qardaşım qoydu onu oraya, mən qoymadım. Mən imtin eləmirəm balalarımla. Qardaşım imtin eləyib aparıb qoyub oraya. Baba da nənə dura-dura. Uşaq da uşaq evinə gedərmi? Mən onlardan ötəri ölürəm. Mən istəyirəm ki, balalarını alayım, qızımın iyisini ondan alayım. Mənim qızım hər gecə yuxuma girir. Balalarından nancikdir. Deyir, ay ana, deyir, mən balalarımı niyə verdiniz? Özünə sahib çıxamadım, qızımın balalarına da sahib çıxayım. Onun balalarını bana verin, onun arzuları var. Mənim qızım öləndən, mənim nəvələrim analarının qəbrinin üstünə gedə bilmirlər. Böyük oğlunun 6 yaşı var. Birinin 4 yaşına keçib, biri 2 yaşı oldu. Bir dəfə qoymurlar ki, gətirəm o uşağı mən analarının qəbrinin üstünə. Böyük oğlu deyir ki, ay nənə, mənim mamam hanı? Deyirəm, ay nənə, nə olsun, deyirəm. Hər gün mən onun qəbrinin üstünə gedirəm. Deyirəm, ay Nuranə. Arzunu yerində qoymayacağım. Balalarını alacağım, ay Nuranə. İndi gedə bilmirəm. Biri ilə yaxınlaşır, mən onun balı.
bir, mən başa düşürəm, dərdiniz çox böyükdür. Yəni bu hadisəni mətbuatda deyəsən yazılmışdı bu. Necə olmuşdu hadisə? Mənim bacım gel Sumqayıtdan kəndə gəlmişdilər. Hə. 15 gün idilər kətdə idilər. Bunun gəlini var bir dənə. Güya bunun telefonuna zəng gəlib. O kelədilər, bizə dedilər, mən də aşağıda Kazım doktor var, inanmasınız, eçən orada işləyirəm, yoldaşım mən orada. Hər nəysə də, bunu böldüm. Orada məni zəyə çaldılar, gətizdirdilər. Məni gətdilər, qızımın önünə getdik. Qızımın önünə gedəndə bacım qızımı döydü. Deyəndə... Bacının gəlini idi də bu? Hə, özü də, daha demək, mifədə demək olmaz. Hə, özü... demək lazım olur, elə şey. Göre... Bir dəqiq. Hə, gəldik, mənim qızımı döydü. Deyəndə bacım, dedim, niyə döyürsən? Qız dedi, qoyma məni öldürməyə aymama. Mən də dedim, niyə döyürsən mənim qızımı? Sən nə tutubsunuz axı mənim qızımın yanında? Hər nəysə. Deyəndə bir daha şillə də mağa vurdu. Bacım, vuranda mən qrafata yıxıldım. Elə bir dünya başıma gəldi, elə bir keyləşdim. Aha. Orçam gelədik, bunun oğlu telefonu götdü. Bu nə bilim, bu taksi şoförü də mənim göyümlə bir yerdə tanışdı, dostdu. Uşaqları düşəndə baxacaq da park edilmişdən. Hər nəysə də, ay xanım, qızım. Bunu zəhcəncə, getirəm taksi şoförünü, mənim bacım uşaqları tapdı. Bunu yığılışdılar, 4 nəfər getdilər, döydülər. Nəysə, sonra nə baş verdi, onu mənə deyin. Sonra da heç nə. Arasından 2-3 gün geçməmişdi. Yol, bir də bacım Sumqayıtdan maziyyə çaldı ki, Nicat dalaşıb. Təzə mən də qayıtdım, kəndə getdim. Gedəndə gördüm, düzdür, Nicat dalaşıb. Dedim, ha Nicat, niyə dalaşırsan? Deyəndə dedi ki, heç nə dedi. Xanım, sonra kim kimlə dalaşdı, kim kimə zəng elədi, kim kimlə oturdu. O, onu bunu elədi. Bəstirində qısa konkret sizdən başqa adam yoxdur. Səhər səhərdə atası yanından gəldi. Çay dəmlik, çay tiflər. Qızına necə oldu hadisə? Yarım saat keçməmişdi, bir də xəbər gəldi ki, qızını öldürdülər. Hə, vəssalam da, gəl bunun üstünə. Kim öldürdü? Göyüm öldürdü. Göy nədir? Yeznə. Hə, yeznə. Vəssalam da, bunu danışırsan da. O ona getdi, bu buna getdi. Ay xanım, siz evinizdə deyilsiniz, ekran qarşısında. Burada nə boyda dərdi, problemi oturanlar var. Qısa konkret fikrinizi ifadə edin. Kürəkənim Nicat öldürdü. Hə, sonra bu uşaq nə tər oldu, çıxdı orada? Getdi uşaq evinə, uşaq. Mən demim, qızıma başım qarışdı, qardaşım bir çəkiliş gəlir oraya, çəkirlər. Xanım, qızın kimin gəlini idi? Kamandarın. Ay xanım, mən nə bilim kamandar kimdir? Nəyin gəlini? Əhmədova, kamandar Məhmədəli oğlu. Kamandar nəyin idi? Qardaşım. Vəssalam da denən qardaşımın. Hə, qardaşımın gəlini. Sənin başın qarışdı. Qardaşın da uşağımı uşaq evinə qoydu. Hə, heç qırxı çıxmamışdı qızımın qoğanda. Ərzi yazı var, qol çəkilir, sənətlər düzəldi filan. Mən də getdim, Gəncədə dalaşdım. Qardaşımla ki, mən vermirəm uşağı, mən uşağımı qaytarırım. Sənin xəbərin olmadan. Ə. Bunlar qatil tərəf hesab olunur. Yəni, əslində o uşaq qatil tərəfdə qalmalı deyil. Və qatil tərəf necə uşağı, şeydir, məhkəmə... Məhkəmənin nəticəsi nə oldu? Həbs edildi. Məhkəmədə orada oğlana... Yəni qatil olduğu sübut olundu. Oğlana iş kəsiləndə məhkəmə mənə dedi, get uşaqları götür, dedi. Bəli. Bəs niyə gedib götürmədi? Vermədilər. Yəni qardaşım qoymur verməyə. Uşaq evi verir mənə uşağı. Qardaşım qoymur. Nə ixtiyar var? Qardaş kimdir? Qatil tərəf deyil. Deyirsən deyir, niyə şikayətçi oldun? Mənim oğlumu tutuzdurdum, deyir. Mən bir şey anlamadım. Qızınız qardaşınızın gəlini idi. Bəs partınız da deyirsiniz, qızımı döyürdü. Bacım döymüşdü, bacım bacısı, qardaşı yox. Yaxşı, mən bir şeyi başa düşə bilmirəm. Bunlar təsdiqlənib məhkəmə ilə ki, oğlan qatildir, düzdürmü? Bu da həmən çoxdakı qardaşındır. Onlar da o ailənin üzvüdür. Onun nə ixtiyarı var ki sizə? Məhkəmə qərar çıxarıbsa və məhkəmənin qərarı ilə uşağı götürəcək sizsinizsə, onlar kimdir? Hə, bax, üzrünə dedi, Nicadın üzrünə dedi, dedi, sən kim məhkəmənin qərarı? Yoxdur da, məhkəmənin qərarı. Məndə yoxdur orada, məhkəmə Nicada dedi, sən kimsən ki, uşağı ona verir? Bir dəqiqə, icazənizlə bir söz deyim. Məhkəmə qərarı var burada, yalnız cəza alması barədə. Yəni, fakt təsdiq olunub ki, ata ananı öldürüb.
Amma burada uşaqların verilməsi, belə baxanda hər ikiniz qohumsunuz. Yəni qarşı digər qatil tərəf sayılır. Yəni belə qatil tərəf deyəndə ki, yəni, valideynləri, qatilin valideynləri, siz də qızın valideynləri sayılırsınız. Bugün saxlayacaq, yəni uşaq adam var da, uşaqları saxlayacaq adam var. Niyə uşaq evinə qoyur? Məhsəyə müraciət eləyin və bununla bağlı müvafiq sənəd alandan sonra, əgər imtina alarsınızsa, bu zaman məhkəməyə müraciət eləyə bilərsiniz. Qaynatan Efrə. Qardaşım deyir, kəmanda qorxur ya. Amma qardaşınızın da əsası olmasa biz verəmərik deyir. Yox, qardaşınızın da əsası yoxdur. Məhkəmənin qərarını aparıb verirsən həmən o məhsəyə ki, kəmandar qızımı öldürən qatilin atasıdır. Və qohumluğunuzu təsdiq edən hətta sənət də apara bilərsiniz. Bağlayın kəmandarı Efrə. Ümumiyyətlə, mən dəhşət içərisindəyəm. Mən əsəb keçirirəm, sizi mən bilmirəm. Qardaş, saxlayan bacı, var da bacı, bu uşaqları təhsil edir. Dedilər, gəl apar, dər bayramda məni qoymadı. Onlara deyək aldı ki, siz uşağı verirsiniz, polisə verirsiniz. Qoymadı uşaqları mən gətirir. Dünya dərəbəylikdir. Dünyada nə oldu? Sehran bəy, sustunuz. Ola, məni qulaq asıram. Hələ xanımı da yaxşı eşitmirəm. Bir çevirib bu tarafa. Bəli, siz belə məsələlərdə Sehran bəy eşitmirsiniz. Yəni, fasilədə çalışaram, daha dəqiq məlumatlar aldı eləyim, sonra fikrimi bildirərəm. Hələ sizin, bu da yüklə hala, hala 5-6 saat var hala. Xanım, siz talbadan müraciətlərinizi edin, yaxşı? Yəni, tövsiyəm hələ ki bu, sonra lazımdırsa məktəbə... Bağladınız Efrə Şahin. Kəmandarı bağlayın. Onun yoldaşı analıq da onca qoydurdu, uşaq oraya. Analıq olmasa qoydurmaz, biz anla olsaydı. O gedənin də yetim oğlu. Mən ümumiyyətlə kimi? Qardaşımın oğlu verdiyim. Həmən o niyə verirdin? Qardaşla bacı niyə görə bir-birinə qız verib qız almalıdır? Yoldaşım verdi. Yəni qardaşım belə çəkmədi yoldaşım. Xanım, bir dəqiqə deyən. Bu, bir siz, bunlar elə qardaş bacıdırlar da. Siz necə yəni götürüb ümumiyyətlə bu... Ölkənin 50% o dediyiniz kimi evlənir. Ay, olmaz ya intikam. Nə danışsan? Bu düzgün deyil də. Uşaqlar normaldır, heç olmaz. Bəli, bəli. Xəstəlikləri yox.